Damla Neşriyatı, 2. Sınıf Mentik, Beyin Gimnastikası kitabı, sayfa 69, sual 8. Bu sualımız cedveller bölmesine aittir. Bize bir cedvel verilmiştir. Cedvelimizin əməl hissəsi boş bırakılmıştır. Biz bu əməli müəyyən etmək üçün cedvelimizə sətirlər üzrə nəzər salmalıyıq. Çünki sətirlər üzrə bizə 3 figur verilmiştir. Daha sonra figurların aşağısında ədədlərin verildiyini görürük. Burada verilən şəkillərin ifadə etdiyi ədədləri tapmaq üçün biz figurlarla ədədlərin arasındakı əlaqəni müəyyən etməliyik. Məsələn, görürük ki, bizim İlk şəklimiz dörd bucaqlıdır. Dörd bucaqlının içərisində 2 ədəd dairə verilmişdir, yəni işarə verilmişdir. Görürük ki, ilk ədəd 2-dir. Davam edirik. 3 bucaqlının içərisində 1 ədəd nöqtə var və aşağısındakı ədəd də 1-dir. Deməli, ilk sətirdəki, yəni birinci sətirdəki ədədlər figurların içərisindəki dairələrin sayını bildirir. Dörd bucaqlının içərisində 4 ədəd dairə olduğu üçün ağac şəkli 4-ə bərabərdir. Artık gördüğümüz gibi B ve C bendindeki uygunluk pozuldu, ama A bendinde ilk ədəd 4 olduğu için A bendindeki uygunluk gözlənilib. İndi ikinci sətrimize baxaq. İkinci sətrimizde ilk ədəd şekilde ifadə olunduğuna göre biz ikinci ve üçüncü xanalara bakmalıyıq. Burada ikinci xanada 5 ədədi verilib. 5 ədədini neyi ifadə etdiyini tapmaq için biz neye dikkat edirik? Görürük ki, bizim figurumuz 3 bucaqlıdır. Figurumuza 2 xətt çəkilib. Deməli, figurun bucaq sayı ilə içərisində çəkilmiş xəttləri toplasaq, bu zaman 5 ədədini əldə edərik. Veya 4 bucaqlı bucaq sayı 4-dür. İçərisində çəkilən xəttin sayı 2-dir. Deməli, 4 və 2-ni toplasaq, 6 ədədini alırıq. Və yaxud da bu istiqamətdə də baxa bilərik ki, əgər biz ilk figurumuz da 4 bucaqlı olduğuna görə, 4 bucaqlının da içərisində 3 xətt çəkildiyinə görə, 4 və 3-ü toplasaq, 7 ədədini alırıq. Deməli, şəklimiz 7 ədədini ifadə edir. İkinci ədəd də A bəndində 7-dir. Və nəhayət 3-cü sətrimizə baxaq. Burada gördüyümüz kimi 3 ədədi verilib. 3 ədədi figurun bölündüyü hissələrin sayını bildirir. Birinci figurumuz 3 hissəyə bölündüyünə görə onun aşağısında 3 ədədi verilib. Sonuncu şəklimiz də 2 hissəyə bölünür və verilən ədəd 2-dir. Deməli, 3 bucaq 3 hissəyə bölündüyünə görə, yəni xətlər vasitəsilə 3 hissəyə ayrıldığına görə, məhz bu şəklin yerində 3 ədədi olmalıdır. A bəndində bu uyğunluq da gözlənilib. Deməli, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.